Salam. Hamınızı şəxsiyyət vəsiqəsi verilişində salamlayıram. Xüsusən çoxsaylı televiziya tamaşaçılarımızı, studiyadakı əziz, dəyərli qonaqlarımızı. Xoş gəlibsiz. Nəriman Nərimanov, bu musiqili adda razılaşın. Həmişə bir doğmalıq, əzizlik hiss etmişik. Yaşadığım ilk ünvan onun adını daşıyıb. Mən Bakının məşhur Nəriman Nərimanov prospektində doğulmuşam. Gözümüzü açıb hər yerdə onun adını daşıyan ya metro stansiyasını görmüşük, ya eyni adlı rayonda qəsəbədə yaşamışıq, eyni adlı məktəbə, bağçaya gedmişik. Bəli, biz Nərimanov ölkəsində vaxtı ilə dünyaya göz açmışıq. Yaxşı kimdir Nəriman Nərimanov? Bu sualı biz indi studiyadakı dəyərli qonaqlarımıza ünvanlayırıq. İlk sualım Firdovsiya xanımadır. Tarixçi alim, sualım belədir. Kimdir Nəriman Nərimanov? Qısa bir cümlə ilə desəm, Nəriman Nərimanov şərq xalqlarının azadlığı uğrunda insanın əsarətdən azad olmağı yönündə 30 ildən çox mücadilə vermiş bir şəxs idi. Çox gözəl. Nail Əliyev, araşdırmaçı alim, tarix üzrə fəlsəfə doktoru. Kimdir Nəriman Nərimanov? İctimai siyasi xadim, ədəbiyyatçı, publisist, faciəvi tarixi şəxsiyyət. Qənirə Pirquliyeva, araşdırmaçı alim. Kim idi Nəriman Nərimanov? Mənim üçün Nəriman Nərimanov çox böyük şəxsiyyət olmaqla bərabər müəllim, həkim, türkçülüyün tərəfdarı və bütün müsəlmanları Həmişə qoruyan yüksək təbəqədə bir insan idi. Çox gözəl. Adı Gözəl Məmmədov. Xatırladıram ki, adı Gözəl Məmmədovun ötən verilişimizdəki iştirakı çoxsaylı tamaşaçılarımız tərəfindən çox böyük məhəbbətlə qarşılanıb. Onun Mir Cəfər barədə dedikləri dildən dilə gəzir. İndi növbəti mövzunu biraz dəyişmişik. Nəriman Nərimanov. Adı Gözəl müəllim, siz necə bilirsiniz? Kim idi Nəriman Nərimanov? Nəriman Nərimanov. Burada məndən əvvəl də ziyalılarımız qeyd etdi, həkim, ədib, ictimai xadim və eyni zamanda da nə qədər ağır da olsa bunu qeyd etməyə məcburam. Çox zəif siyasi oyuncu. Bax, gördüyümüz kimi 90-ları da unutmuruq. Bax, beləcə mövzu müəyyən qədər yavaş-yavaş öz çərçivəsini tapır. İlk sualım belə olacaq. 1870-1918-ci ilin 28 mayına qədər ki, Nəriman Nərimanov kim idi? Firdovsiya xanım, kim idi o, bax, bu dövrdə? Çox böyük bir zaman çərçivəsindən söhbət gedir. Çünki 1917-ci ilə qədər Nərimanov və 18-20-ci illər Nərimanov. 18-ci ilin mayına qədər ki, Nərimanov əsasən, yəni burada deyildik mi, ictimai, siyasi, xadim, marifçi, müsəlman təəssüf keçliyini çəkən, aktiv siyasi həyatda iştirak eləyən, xeyriyyəçi təşkilatlarında, marifçi fəaliyyəti ilə siyasi məzmunda davamlı, ardıcıl çıxış eləyən bir şəxsiyyət olmuşdur və ilklərə imza atan bir şəxsiyyət olmuşdur. Nəriman Nərimanov ilk pulsuz qiraətxananın bünövrəsini qoyan bir şəxs olubdur və o həkimlik fəaliyyəti ilə, eyni zamanda bir marifçi kimi fəaliyyəti ilə xalqın oyanışına, öz hüquqlarını dərk etməsinə, tərəqqiyə çatması yönündə onu oyatmağa yönəlmiş bir fəaliyyətin sahibi olubdur. Mən qısa bir desəm, əgər ilkə imza atanlar kimi, İran inqilabına fəal dəstək verən, məsələ mücahid hərəkatında, ictimai amiyun hərəkatında, o proqramın tərcümə edən, Respublika quruluşunun monarxiya quruluşundan üstün olduğunu təbliğ edən, eyni zamanda buna görə də həbsdə yatan və sonradan isə Həştərxanda böyük bir marifçilik, həkimlik fəaliyyəti ilə məşğul olan şəxsiyyət olubdur. Və onu da qeyd edeyim ki, hətta həmin dövrdə Parisdə belə bir Nərimanov haqqında yazı getmişdi mətbuatda ki, Həştərxanda, Kazanda, Ufada müsəlman millətçiliyini geniş təbliğ eləyən şəxs Həştərxan Xalq Universitetlərinin sədri Nəriman Nərimanovdur. Və onun təbliğatı xalq müsəlmanlar içərisində böyük uğur qazanmışdır. Mən bildiyimə görə onun Bakıda açdığı ilk qiraətxanaya dünyanın hər yerindən qəzet jurnallar gəlirmiş. İstər Avropadan, istər Şərqdən o bir çox nəşriyyatlar da birbaşa əlavə
əlaqə onun təşəbbüsü də elə Nərimanova əsaslı ki, həmin qiraətxanaya gəlir, yazdırırdı şərq ölkələrindən, Rusiyanın müxtəlif mərkəzlərindən, deməli mətbuat orqanları. Amma hansı pulun hesabına, bunu da qeyd eləmək lazımdır ki, Nərimanov bir yazıçı kimi, onun da yazıları da, məqalələri də siyasi məzmun daşıyırdı. Nadanlıq, Nadir Şah, Şamdan bəy və başqaları. Həmin əsərlərin çapından gələn qonorarı və onların tamaşaya qoyulmasından gələn gəlirləri qiraətxanaya, bax o qəzet materiallarının, ədəbiyyatın gətirilməsinə sərf eləyirdi. Sonradan isə kim təbii ki, həkim kimi fəaliyyətində də pulsuz xalqa xidmət eləmək, hətta lazım gələndə o yoxsulların, insanların dərman pulunu belə cibindən verirdi Nərimanov. Yəni o Nərimanovun ictimai, siyasi fəaliyyətinin motivi, məzmunu xalqın əsarətdən qurtarmasına xidmət eləyirdi. Motiv bundan ibarət idi. Yaxşı, indi görək ensiklopediya Nərimanov haqqında nə deyəcək? Buyurun. Nəriman Nərimanov 1870-ci ildə Tiflis şəhərində anadan olub. 1890-cı ildə Qori seminariyasını, 1908-ci ildə Novorossiysk Universitetinin tibb fakültəsini bitirib. 1905-ci ildə Sosial-Demokrat Hümmət Təşkilatının rəhbərliyinə daxil olan Nəriman Nərimanov Rusiya Sosial-Demokrat Fəhlə Partiyasının məramnaməsini Azərbaycan dilinə çevirir. 1909-cu ildə həbs olunaraq Həştərxana sürgün edilən Nərimanov Bakıya 1913-cü ildə qayıdır. Fəhlələr arasında təbliğatla məşğul olan Nərimanov 1917-ci ildə Hümmət Təşkilatı Mərkəzi Komitəsinin sədri, eyni zamanda Hümmət qəzetinin baş redaktoru seçilir. Bir il sonra Nərimanov Bakı Sovetində şəhər təsərrüfatı üzrə xalq komissarı təyin olunur. Həmin ilin iyun ayında xəstələnən Nərimanov Həştərxan şəhərinə müalicəyə göndərilir. Sağaldıqdan sonra həmin şəhərdə bir sıra partiya orqanlarında çalışmağa başlayır. 1919-cu ildə Moskvaya çağırılan Nərimanov RSFSR Xalq Xarici İşlər Komissarlığında Şərq məsələləri üzrə Xalq Komissarının müavin vəzifəsinə təyin edilir. 28 aprel 1920-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti süqut edir. Azərbaycan SSR elan edildikdən sonra Nəriman Nərimanov Azərbaycan SSR Müvəqqəti İnqilabi Komitəsinin və Xalq Komissarları Sovetinin sədri vəzifəsini tutur. Nəriman Nərimanov 1925-ci ildə küçədə müəmmalı şəkildə vəfat edib. O, Moskvada Kremlin divarları yaxınlığında dəfn edilib. Tarixi ensiklopediyanın bizə tanış etdiyi Nərimanov budur. Əlbəttə, fərqli fikirlər də ola bilər. Bununla əlaqədar olaraq sualımı Nail Əliyeva, araşdırmaçı alimə ünvanlayıram. Kim idi, bax, o dövrlərdə 1870-1918-ci ilə qədər ki, Nərimanov? Nərimanovun fəaliyyətini iki yerə bölmək lazımdır. 17-ci ilə kimi, bir də 17-dən 25-ə. Keçən dəfə Mircəfər Bağırov verilişinə mən televiziyadan baxanda siz mistika ilə müqayisə edirdiniz Mircəfər Bağırov ilə Stalini. Hitleri. Mən də müqayisə edərəm Nəriman Nərimanovu Leninlə. Yəni, Nəriman Nərimanovun 17-ci ilə qədər gördüyü işlər... Eyni vaxtda da olub, 1870-ci ildə. Bəli, 1870-ci ildə anadan olubdur. Deməli, 25-ci ildə 19 martda da vəfat edibdir. Vəfat edibdir, yəni onu öldürüblər. Belə demək lazımdır, hər şeyin öz adı vardır. Deməli, qeyd olunduğu üç şapxana, qiraətxana, qori seminariyasını qutarır, kasıb ailədə, özdə böyük ailə olur, müəllimlik eləyir, yəni pedagogika ilə məşğul olur, hümmət təşkilatına, yəni o vaxt ilə hamı demək olar ki, sosialist, sosial-demokrat partiyalarına, yəni millətə 6-cı ildə Zərdabinin mavini olur, ilk müəllimlər qurultaya keçirilir, orada Azərbaycan dil məsələsi qoyulur, amma 17-ci ildə bu Şamiyanın yanında olubdur. Mart qırğınları var, onların üstündən biz keçə bilmərik, biz tarixçiyik. Özdə mən məşğulansıda müdafiə eləmişəm. Tarix nə deyir? Mənbə bunu göstərir. Biri də var ki, həmin dövrün kontekstində yanaşmaq lazımdır. Var tarixi elm, var politologiya, bir də var kulturologiya. Biz mən tarixçi kimi yanaşıram. 17-ci ilə kimi bunları edibdir. Məsələn, Odessa-da oxuyub, İsmail bəy Kasparalın qızı ilə məsələsi olubdur, Nəsib bəy ilə problemləri olubdur. Millət üçün çalışan insan olubdur, Nəsib bəy ilə yaxın dost olubdur, sonra onların aralarında problemlər olubdur. Nəsib bəy xatırladıram ki, soran Nəsib bəy Azərbaycan Cümhuriyyətinin... Bəli. Xalq içərisində tamaşaçılar üçün biraz anlaşılmazlıq yaranmasan. İsmail Qasparalı ilə onun ilk tanışlığı hələ Nail bəy dediyi kimi Odessa-da təhsil alarkən Nəriman Nərimanov.
özü də o qoyduğu tamaşalarda aktyor kimi də iştirak eləyirdi. Və o tələbə yoldaşları ilə Kırım'a, Baxçasaraya getmişdi tamaşalar verməyə. Özü də yazır ki, o zaman İsmail bəy Qasparalı ilə tanış oldum. Bir-birimizin dərdimizdən hali olduq. Bəli. Dərdimizdən dedikdə ümum müsəlman türk dərdindən söhbət gedir. Və onun qızı ilə bağlı Şəfiqə xanım Qasparalıya aşıq olmaq baxımından Nərmanov da deməli o xanıma vurulmuşdu. Nəsib bəy Yusif Vəli də. Amma xanım Nəsib bəy Yusif Vəlini seçmişdi. Amma onu təqdir elib dostcasına Nərmanov deməli bu təbrik eləmiş və bunu amma yadından çıxartmamışdı. 19-cu ildə tələb eləmişdi ki, sən Azərbaycan hökumətini təhvil ver. Başqa bir maçıdır. Təhvil ver. Aha, bax, maraqlı bir məsələ. Məişət məzmunu daşımayıb. Yox, o dövrdə ümumiyyətlə Nərimanov çox böyük ağır məişət qayğıları keçirirmiş. Və onun oğlu Dəcəfə yazdığı məktubda ömrünün, həyatının bu ağır günləri haqqında çox maraqlı yerlər var. Gəlin ona diqqətlə qulaq asaq. Buyurun. Mənim həyatım daim qayğılarla dolu olmuşdu. Mən 20 yaşımda qardaş və bacılarımın ailəsinə baxmış, bu 30 ildə 11 adam tərbiyə etmişəm. Ondan 8 qızlar vermiş, 3 oğlu öz az maaşımla böyütmüşəm. Bütün bunların hamısını icra etdikdən sonra mən yenə də təhsil almağa başlamışam. 30 yaşımda universitetə qəbul olmuş, onu bitirdikdən sonra bütün qüvvəmlə qardaşım Salmanın uşaqlarını tərbiyəsi ilə məşğul oldum. Bütün bu işlərdən mən yalnız indi, qardaşımın sonuncu qızı xanımı 1924-cü ildə ərə verdikdən sonra azad olmuşam. Mən bunu bir il keçdikdən sonra 1925-ci ildə yazıram. Bütün bunları ona görə yazıram ki, sən məni bəşəriyyət üçün, az iş gördüyüm üçün məzəmmət etməyəsən. Ümid edirəm ki, bu mənada sən öz işinlə mənim əməllərimi davam etdirəcəksən. Gördüyümüz kimi onun gözündə ən yaxın insanlara, ailəsinə kömək etmək və böyük işlərlə məşğul olmaq hamısı eyni müstəvidədir. Məsələn, bu ayırmır ki, məsələn, qızları da ərə verib, inqilabla da məşğul olub. Bolşeviklərin siyasi məramnaməsini ilk dəfə Azərbaycan dilinə tərcümə edib, o siz dediyiniz kimi Nadir Şah piyesini yazıb. Mənə elə gəlir ki, Nadir Şah piyesində onun öz faciəli həyatı, seçimi, elə bir Nadir Şah piyesini yazanda özünə bir tale seçib. Burada mən həmin, bax, bu dövrlərlə əlaqədar sizə sualı vermək istərdim. Qənirə Pirquliyevə, araşdırmaçı alim. O dövrdə nələr olur? Xüsusən mən, bax, bu müəllimlərlə qiraət açmağı və müəllimlərin ikinci qurultayında olan hadisələr haqqında sizdən məlumat istərdim. Abbas Səhət də həkim idi, müəllimlik eləmişdi. Nərman bəy də müəllim olub, həkimliyi oxuyub, yenidən müəllimliyə qayıtmışdı və Qafqaziyada müəllimlər qurultayının keçirilməsinin ilk dəfə təşəbbüskarı olmuşdu. Onların yığılmasını, məsələnin qaldırılmasını, pedaqoji institutun açılmasını birbaşa təşəbbüskarı olubdu. Oğlanlar seminarisinin, gimnaziyasının üzrəcən Bakıda açılmasında özü iştirak edibdi. Onun çox maraqlı müraciətləri var. Müəllimlərə olan müraciəti birinci buraxılış. Pedagoji institutun birinci buraxılışına yazılı müraciəti var, bu çap olunub əsərlərdə. Müəllimlərə müraciət eləyir ki, məzunlara, siz indən belə yeni nəsli tərbiyə eləməyə cavabdehsiniz. Və bu tərbiyə deyəndə elmi nöqtəyi sonra açıqlayır, elmi nöqtəyi nəzərdən demir. Sadəcə onları cəmiyyətə çalışqan, zəhmət sevən, insanları yetişdirən bir insan yetişdirməlisiniz. Ondan sonra onun müəllim kimi mənim üçün çox dəyərli fəaliyyəti, Türk-Azərbaycan lüğətinin hazırlanması, onun qramatikasıdır. Rus dilli insanların müəllimsiz Azərbaycan dilini öyrənməkləri üçün dərslik yazıbdır. Azərbaycan dilli əhalinin rus dilini müəllimsiz, elə belə də adlanır bu kitabçalar, balaca kitablardır. Öyrənməsi üçün xüsusi dərsliklər yazıb. Baxın, insan həm həkimdir. Qori seminariyasını o boyda qutaran böyük şəxsiyyətlərlə bir yerdə oxuyubdur. Rusiyalılarla salıbdır. Kasıb bir ailədəndir. Oranı qutaran insanlar Azərbaycanlılardan olanlar. Siz mənlə razılaşarsınız Fridovisiya xanımda. Əsasən zəngin insanların uşaqları idi. Amma bu çox kasıb bir ailədən çıxmışdı. Və buna görə də bayaq sizin dediyiniz məişət problemlərinlə siyasi problemlərin həlli məsələsinə gələndə bir
bir çox hallarda Nəriman Nərval məcburən məişət problemlərinin həllinə daha çox həyatında vaxt ayırmalı olub. Onun yerinə özümüzü qoysaq, bizim bacımız, qardaşımız dura-dura, biz hansısa bir sosial demokrat partiyasına görə hər şeyi atardıq mı qırağa, sözsüz ki, ancaq, yox. Bax, mən burada yenə də tamaşaçılara müraciət edirəm, sözünüzü kəsirəm, buyurun, istəyirəm. Doğrudan da bax, bu məişət qayğıları içində boğulan, Tağıyevin pulu ilə təhsil alan Nəriman Nərimanov 1906-cı ilin avqust ayında Bakıda keçirilən ikinci müəllimlər qurultayında siyasi, birinci çox siyasi çağırışlar edir. Bu, millətin atası sayılan Hacı Zeynalabdin Tağıyevin xoşuna gəlmir. Mənbələr Tağıyevin çıxışını bax bu cür təsvir edirlər. Deyilənə görə Tağıyev özü gəlir qurultaya, nəsə çıxış edir. Xahiş edərdim, bu çıxışı verəsiz. Buyurun. Hacı Zeynalabdin Tağıyev müəllimlərə müraciət edərək deyir: sizin dünənki qərarınız göstərir ki, qurultaya Nəriman Nəcifoğlu kimi uzağı görməyən adamlar rəhbərliyi edir. Bilirsinizmi o kimdir? Onun cibində bir qara qəpiyi yoxdur. Mənim pulumla oxuyur. İndi gəlib burada inqilabi danışıqlar aparır. Sizi də ağıldan çıxarmaq istəyir. Xahiş edirəm, dünənki qərarınızı dəyişin. Çünki hökumət yanında millətimizə ayıb gətirən işdir. Təsəvvür eləyin ki, bax, millətin atası Nəriman Nərimanov o çətin günlərdə o deyirdiniz ki, məişət məngənəsində həmişə boğulurmuş və millətin atası birdən-birə gəlir bu sözü hamının gözü qarşısında, hamının gözü ona deyir, Nərimanovun cavabı da maraqlıdır. Gəlin onu da dinləyək, sözü verək Nəriman Nərimanova. Yoldaşlar, mən də cənab Tağıyevdən təqaüd olanlardanım. Lakin mən bilmirdim ki, cənab Tağıyev yoxsul müəllimlərə kömək etməklə istəyir ki, onların müstəqil fikirləri olmasın. Hər gün indiyə qədər cənab Tağıyev tələbələrə ona görə kömək etmişdi ki, onların yalnız Tağıyevin dediyini desinlər. Belə olduqda mən özümün keçmişimi və hal-hazırımı heç zaman ləkələyə, fəryad etmək lazım gəldikdə susa bilmərəm. Başqalarının nəinki açıq danışdığı, hətta çar istibdadına qarşı azadlıq yolunda öz qanlarını tökdüyü bir zamanda mən heç kəsə ixtiyar verməmişəm və imkan vermərəm ki, mənfur qızılın gücü ilə məni sustursun. Mən zamanəmizin zalimlarına xilas olmaq üçün, gələcək nəsillərin öz mənfur qızılı satmaması üçün bütün qurultay qarşısında cənab Tağıyevin təqaüdündən məmnuniyyətlə imtina edirəm. Burada xüsusi olaraq qeyd etməliyəm ki, gələcəkdə Nəriman Nərimanov borclu qalmaq istəmir millətin atasına, işləyir, o pulu geri qaytarır. Bu haqda da ilkin mənbələrdə qiymətli bilgilər var, onları da dinləyək. Hacı Zeynalabdin Tağıyevin baş mühasibi Mir Məhəmməd xatirələrindən deyir ki, hər il payızın əvvəlində təqaüd göndərdiyimiz tələbələrin siyasını tutub Hacıya təsdiq verirdim. O əhvalat beş verəndən 2 ay sonra Hacıdan xəbər aldım ki, Nərmanovu siyahıya salın ya yox. Dedi ki, sal. Nərmanov isə sözünün üstündə durub pulu almamışdı, geri qaytarmışdı. Onu da qeyd edim ki, Nəriman Nərimanov sonralar Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra Hacı Zeynalabdin Tağıyevə xüsusi qayğılar göstərir. Zarafat deyil, 14 otaqlı bir otaq. Hər cür şərait Hacı Zeynalabdin Tağıyevə həvalə olunur, yəni ixtiyarına verilir. Bu göstərir ki, Nəriman Nərimanov nankor olmayıb. Təxminən bax, belə bir söz deyə bilərdik. İndi qayıdaq bayaqki ana sualımıza. 1917-ci ilə qədər Nərimanov kim idi? Adı gözəl müəllim, bu barədə bilgilər verin bizə. Bir faktı mən araşdıranda gözümdən qaçmadı. Deməli, gələcəkdə Kremldə Qafqazdan çıxan aparıcı siyasi fiqurların böyük əksəriyyəti
ruhani əsaslı məktəblərin məzunları oldular. Stalin, bizim pravoslav əsaslı bir ruhani məktəbin təhsil almışdı. Yaxud Anastas İvanoviç Mikoyan, Qriqoryan təmayüllü bir ruhani məktəbində təhsil almışdı. Qori Semiryanyası eyni zamanda da biraz ruhani əsaslar, ruhani bir deyək ki, bir rəngi, ruhani bir fonu olan bir məktəb sayılırdı. Amma sonradan Nəriman Nərimanovun, bax burada biz artıq psixoloji bir xarakteri xüsusiyyətini açmalıyıq. Nədən Nəriman Nərimanovun məhz sosial demokratiya, yaxud da ki, belə deyək də, bu sosial bərabərlik prinsipinə bunda bir ideoloji, yaxud da bir baza kimi formalaşan o təhsilin əsasında bir istiqamət formalaşdı. Deməli, nəzər alın ki, Nəriman Nərimanov, bax, bir yaxda yuxarıda bizim hörməti ziyarlarımız qeyd elədi, həyatı çox məşəqqətli keçmişdir gəncliyi. Və bu məşəqqət insanda istər-istəməz, psixoloji cəhətdən, cəmiyyətin zəngin təbəqələrinə də qarşı müəyyən mənada qısqanclıq hissini yaradır. Bu, çox məşhur psixoloq alim var, Alfred Adler. İstənilən halda siyasi liderliyə aparan yolu sosial deyək ki, bərabərsizlikdən qaynaqlandığını göstərir. Sosioloji faktor kimi göstərir. Və Nəriman Nərimanovun da məhz gənc yaşlarından siyasi təmayüllü istiqamət almasında onun həm keçdiyi həyat yolu, yaxud da ki, onun o məşəqqətli həyat tərzi, ağır həyat sürməsi və eyni zamanda da aldığı təhsil və sonradan biz görəcəyik əlbəttə ki, onun fəaliyyətlərində. Nəriman Nərimanovun əsas fəaliyyətlərində dini, deyək ki, xurafatdan uzaqlığa daha çox səsləyəcək cəmiyyəti. Məsəl üçün, eyni zamanda da cəmiyyətdə hökm sürən ərəbizmdən cəmiyyəti uzaqlaşdırmağa çalışacaq. İlk dəfə Latin əlifbasını keçməsini Nəriman Nərimanov təklif eləmişdi zatən. O baxımdan Nəriman Nərimanovun bu həyat yolu, bu keçid mərhələsi ki var, psixoloji keçid mərhələsi, bu olduqca onun gələcəkdəki, deyək, bax, o Hacıneddin Tağıyev ilə, bax, onun qarşı durması var. Bəli, bəli. Burada sözün həqiqə mənası bir psixoloji moment də var. Aha, nədir o psixoloji moment? Bax, psixoloji... Çox vacibdir. Bəli, psixoloji moment budur ki, Nəriman Nərimanov istər-istəməz, onun dediyim kimi, o Alfred Adler təsnifatından desək, sosial bərabərsizliyi sanki aşmaq üçün bunda bir mübarizlik formalaşmışdı. Siyasi mübarizlik formalaşmışdı. Nə qədər Hacıneddin Tağıyev onun bəlkəm də hörməti olsa da belə, mənada ona qısqanırdı. Qısqanclığı da vardı. Ümumiyyətlə, cəmiyyətin imkanlı və zəngin təbəqələrinə onda bir qısqanclıq hissi də formalaşmışdı. Sonraki mərhələdə biz bunu olsa görəcəyik. Nəriman Nərimanov mənada bu qısqanclığın gürovuna da düşür belə. Bunu sonraki mən izahatımda deyəcəm, sırf faktlarını. Aha, Firdevsiyyə xanım, görürəm ki, siz burada neysə sözünüz var. Nərimanov irsini tədqiq eləyən, sənətlərlə işləyən bir araşdırmaçı kimi görürəm, artıq bəzi məsələlərdə yanlış bir fikir formalaşa bilər. Sosial demokrat təşkilatının üzvü olması ilə bağlı və digərlərinin bu hərəkatda olması ilə bağlı fikirlər səsləndi. Amma Məhəmməd Əmin Rəsulzadə də, Nəriman Nərimanov da məhz sosial, yəni bunlar özləri öz motivlərini artıq izah eləyiblər. O suallar o zaman da yaranıbdır onlara qarşı. Nəyə görə bu təşkilatın üzvü olublar? Həmin dövrdə Çar Rusiyasına qarşı, mütləqiyyətə qarşı mübarizə aparan ən radikal proqram məramnamə sosial demokratların idi. Məhz bu səbəbdən onlar sosial demokrat təşkilatının üzvü olublar. Amma burada çox deyildi ki, məşəqqətli, yoxsul bir ailə. Demək lazımdır ki, Nəriman Nərimanov bəy ailəsindən idi. Əsilzadə ailəsinə məxsus bir insan idi. Onun babası Səfəvilər sarayında vəzifədə olan bir şəxs olubdur. Və özü də şəcərəsi var. Bu, Çar Rusiyasının arxiv sənətlərində var ki, bəy ailəsindən olmuş bir şəxsdir. Sadəcə bu insan 20 yaşında Qızıl Hacılı kəndində müəllimlik edəndə o xalqın nadanlığını, cahilliyini, geridə qalmışlığını görmüşdü və buna qarşı mübarizəyə qalmışdı. O pir hekayəsi yazırdı o dövrdə. Bəli. Eyni zamanda o Tağıyev epizodu ilə bağlı, bunu Sara xanım Tağıyevin qızının xatirələrində də var, Qılman İlkinin yazılarında da var və başqa sənətlərdə də. Nə idi əsas məsələ? Müəllimlər həmin dövrdə tədris edərkən, əgər heyvanlardan bəhs eləyirdisə, onları təqlid eləməli idilər. Yəni bir müəllim şəxsiyyəti alçalırdı. O
tədris üsuluna qarşı bu qurultay çıxış eləyirdi. Həsən Bəzərdabi sədr idi, müəllimə qeyd elədi, komissiyanın qurultayın çağırılması ilə bağlı sədr Nərimanov idi və qurultay məsələ qaldırılır ki, biz hökumətdən tələb edək ki, bu tədris üsulu ləğv olunsun. Bütün qurultay üzvləri alqışlayır Nərimanovu. Amma Həsən Bəzərdabi də ehtiyat eləyir ki, hökumətdən tələb eləyək yox, xahiş eləyək yazaq. Və Hacı Zeynalabdin Tağıyevlə danışır ki, indi biz hökumətdən tələb eləsək, bu düzgün qarşılanmaz, bizə qarşı daha radikal addımlar atılar. Ona görə Tağıyevi gətirir səhərsi gün iclasa və dediyiniz o sənəddə səslənən fikirlər gedir. Amma bu mübarizə, dediyim kimi, sonradan da Tağıyevlə Nərimanov arasında çox qarşılıqlı etimad olub. Doktor Nərimanov deyə ona müraciət edib və Hacıya münasibəti də Nərimanovun yüksək səviyyədə olub. O ki, deyilir o mühasibin sözündən, biz Nərimanovun seçilmiş əsərlərini çap eləyəndə həmin borc qaiməsi, sənədlər onlar da çap olunubdur ki, 1902-ci ildən etibarən rəsmi şəkildə borc olaraq verilirdi bu təqaüd. Bəli. Yəni ilk gündən etibarən. Və Hacı Zeynalabdin Tağıyevin bir dəqiqə, bu çox vacibdir. Bu Nərimanova aid bu cür idi, yəni borç kimi verildi, yoxsa hamıya qarşı? Digərlərinə də aid idi. Hətta bir epizodu da deyim, bu Hacının yüksəkliyini göstərmək üçün. Hacı qəzəflənir ki, Nərimanovun çıxışından ki, bu imtina eləyir ki, əgər Hacı hesab eləyirsə, hörmətli Hacı qızıl hesabına, o bayaq səsləndi o fikir, fikrimizdən yəni daşındıra bilər, yanılır. Əsəbləşir ki, onda mən bütün təqaüdçülərin təqaüdünü kəsəcəm. Yəni belə bir sözlə deyir. Zərdabi deyir ki, Hacı bəs o birsilərin nə günahı var? Amma Hacının da böyüklüyü odur ki, bu fikrindən yəni geri çəkilir və deyildiyi kimi davam etdirmək istəyir. Amma Nərimanov 1920-ci ilə qədər artıq ödənilmiş məbləği geri qaytarır. Yəni Tağıyevlə Nərimanov arasında bu münaqişəni borçlu qalmır və yenə də deyirəm, qarşılıqlı böyük etimad olubdur. 1922-ci ildə də Hacı müraciət eləyib Nərimanova, o neftlə bağlı yeni iqtisadi siyasətə keçiləndə ona imkan yaradılsın və ailəsi yazır ki, bizim qara günlərimiz başladı 1925-ci ildə Nərimanovun vəfatından sonra. Ondan sonra onlara qarşı böyük təqiblər başladı və ayrılan evdən də onu çıxartdılar. Yəni Tağıyevlə, ümumiyyətlə digər şəxsiyyətlərlə Nərimanovun arasındakı münasibət şəxsi yox, ictimai məzmun daşıyıbdır. Aha. Onu qeyd eləmək lazımdır. Nəsə əlavə etmək istəyirdiniz məni? Stalinin Marksizm və Milli Məsələ kitabı var. Stalin Marksizm Milli Məsələ kitabında Tiflis bilirsiniz o dövrdə ümumiyyətlə bütün siyasi xətlərin, siyasi cəryanların ümumiyyətlə fikir mərkəzi idi. Fikir mərkəzi idi, əslində fikir mərkəzi idi. Və çox maraqlı orada Stalin, hərçənddir sonradan Stalin oponentləri ona irad tuturdu ki, bu birbaşa Leninin tam üstün redaktəsi ilə çap olunmuş bir kitabdır, irad tuturlar Stalinə. Bunu hər halda çox orada açıq şəkildə göstərir. Göstərir ki, məsəl üçün, ermənilərin ticarətlə Tiflisdə məşğul olması yerli, daha miskin gürcülərdə qısqanclıq hissini yaradırdı. Bu, bizim fikirlərimizi, ideoloji konsepsiyalarımızı məhz o yerli, miskin gürcülər arasında yaymağımıza xüsusi bir bizim katalitik təsir göstərirdi. Mən bir onun yayğınlığını təmin edirdi. Hətta sonradan yəqin siz tədqiqatsız biləcəksiniz. 76 qlasnıdan 50-dən çoxu erməni idi. Bəli, bax razılaşdı. Yəni səs vermə hüququna malik olanlar. Bəli, indi bax ikinci bir məsələ. Bax Stalinin məhz bu məsələləri açdığına görə Nərimanov çəkinmədən 1924-cü ildə, əgər yanılmıramsa, Stalinə məktub yazır ki, 23-cü ildə Stalinə məktub yazır ki, Azərbaycanda bax o türkləşdirilmə məsələsini qaldırır. Yəni Bakı şəhərində deməli faiz müqayisəsi ilə göstərir ki, türklər çox aşağı faizdədir. Mümkün qədər dövlət idarələrində yaxud da ki, ictimai yükümlü, siyasi yükümlü mərkəzlərdə türklər işlə təmin olunmalıdır. Birinci yerdə ruslar idi, ikinci yerdə yahudlar, almanlar, ermənilər 14% Bakıda daha çox təmsil olunmuşdu. Və bunu çəkinmədən Stalinə göndərir, çünki biz zaten bu məsələni Stalin özü qaldırmışdı kitabında. Yaxşı, buyurun. Biraz qabağa getməyək. Mövzumuz indi gəlirik bir başqa sualımıza. Sualımız belədir. 1918-20-ci illərdə, yəni 1918-ci il 28 may, 1920-28 aprel tarixlərində Nərimanovun fəaliyyəti nə olub? İlk sualımızı Pürdəfsə xanım sizə ünvanlayıram.
Bu inqilab dövründədir. Yəni fevral inqilabı, oktyabr inqilabı. Bütün siyasi qüvvələrin demək olar ki, mübarizə apardıqları hədəfə yetişilib, mütləqiyyət devrilibdir və mütləqiyyət devriləndən sonra hərənin bir məramnaməsi var. Siyasi qüvvələr onun həyata keçməsi uğrunda mübarizə aparır. Bayaq qeyd olunduğu kimi Nəriman Nərimanov da Hümmət təşkilatının sədri və eyni zamanda Hümmət qəzetinin baş redaktoru. Amma Nərimanova qarşı olan ittihamlardan ən böyüyü 1918-ci ilin martında qırğınlar dövründə tutduğu mövqe ilə bağlıdır. Məsələ ondadır ki, heç də Nərimanovun inandığı və onun həyata keçməsi uğrunda mübarizə apardığı o sosializm ki, var idi ki, məramnaməsi çox humanist bir məramnamə idi, o Şamiyanın başçılıq elədiyi və həyata keçirdiyi model deyildi. Və bu model naminə də Nərimanov öz əqidəsindən imtina eləmədi. Amma sənədlər də sübut eləyir ki, Şamiyanın, Caparidzenin və onun ümumiyyətlə həyata keçirdiyi siyasəti rəsmi şəkildə ifşa eləyən, tənqid eləyəndə Nəriman Nərimanov. Yəni mart qırğınlarına göz yummayıb. Aprel nəinki göz yummayıb. Burada qeyd olundu o bolşeviklərlə hümmətçilər arasında danışıqlar, daha doğrusu hümmət millətçilərlə bolşeviklər arasında danışığın aparılması. Burada mən deyərdim rəsmi. Necə oldu bu əhvalat bir də təkrarlayardı? Bilirsiniz, Şamiyan bilirdi ki, sivil yolla, seçki yolu ilə hakimiyyəti ələ ala bilməz. Qafqazda Sovet hakimiyyətinin qurulması dekretlə Şamiyana həvalə olunmuşdu. Lenin tərəfindən. Ona görə onun o seçkilərdə uduzması, bolşeviklərin hakimiyyətini bərqərar eləyə bilməməsi, Tiflisdən qovulması, yenidən Bakıya gəlməsi bir təxribat, yəni faktiki olaraq lazım idi ki, zor yolu ilə, güc yolu ilə Şamiyan bu hakimiyyəti bərqərar eləsin. O baxımdan hələ fevral ayında 1918-ci ildə müsəlman generalı Talışxanovun, Talışinskinin həbs edilməsi bu təxribata yol açan bir məqam idi ki, o qırğınlar martda yox, daha erkən başlaya bilərdi. Bax, Nərimanov həmin zaman o generalın, Talışxanovun həbsdən azad olunmasında mühüm rol oynadı. Sonra Şamxor hadisəsi, silahların o Qafqaz cəbhəsindən qayıdan Rus əskərlərindən silahların alınıb müsəlmanlara verilməsi. Bu, yeni bir təxribat, böyük təxribat idi. Elə Tağıyevin ölümü ilə oldu da. Bəli, amma mart ayında Tağıyevin oğlunun ölümü ilə. Oğlu Məhəmmədin faciəli şəkildə həlak olması və Evelina gəlinməsi, gəmisi ilə onun nəşinin Bakıya gətirilməsi və gəmidə olanlar bolşeviklər tərəfindən silahlarının tərk silah olunması bu müsəlmanlar içərisində bir coşquya səbəb oldu. Burada Rəsulzadənin mövqeyi ilə Nərimanovun mövqeyi arasında eynilik var. Nədir? Rəsulzadə də yazırdı ki, biz gərək insanlar hissiyyatdan çox əqliyyata üstünlük versinlər. Yəni o təxribat onsuz da gözlənilirdi. 50 silahlı müsəlman silahlanmış bir qüvvənin qarşısında heç nə edə bilməzdi. Bunu Nərimanov da deyirdi. Amma bunun qarşısını ala bilmədilər. Yəni Nərimanov danışıqlar yolunda bunun qarşısını ala bilmədi. Gücü nəyə çatdı? Aprelin 1-də mətbuatda çıxış eləyir, Şamiyanın, Caparidzenin siyasətini tənqid eləyir, dərhal Leninə məktub göndərir, baxmayaraq Lenindən əyani şəkildə utanış deyildi, yəni amma bilirdi ki, partiya rəhbəri kimi ona müraciət eləmək ki, bunun qarşısı alınsın. Nəyə nail oldu? Ən azından İnqilabı Müdafiə Komitəsinin üzvü kimi erməni hərbi hissələrinin tərk silah olunması, amma artıq 3 günlük böyük bir, belə desək, yəni erməni dəstələri, hərbiləşdirilmiş dəstələri ki, Bakıda var idi, başçılıqların nəzarəti altında idi. Onları tərk silah eləyən silah olunması erməni hərbi hissələrinin ləğv olunması haqqında qərarın verilməsinə nail olur. Xidmətidir də, belə deyə bilərik. O orada prinsipial bir mövqe nümayiş etdirmir. Amma məsələ ondadır ki, o hərbi hissələr ləğv olunana qədər artıq Bakıda 10 min nəfər əhali məhv edilmişdi. Və Şamaxıda qırğınlar törədilmişdi və Nərimanov Ubada o qırğınların qəzalarda davam etdirilməsinə qarşı kəskin etirazını bildirmiş. Mən çox üzr istəyirəm, bunu da deyim ki, bayaq qeyd elədiniz, xəstələnmiş və həştərxana göndərilir 18-ci ilin iyun ayında. Bax, burada sözünüzü kəsirəm. Doğrudan da elə bil, bax, bu xəstələnməsəydi 26 Bakı komissarlarının taliyini bölüşdürə bilərdim o. Mən sizə bir şey deyim. Bu Nərimanov, əgər o xəstələnməsəydi, həştərxana getməsəydi. Elə həmin dövrdə də və ondan sonrakı dövrdə də vətəndaş müharibəsi qovğasından çıxmayan, yəni o inqilabçı birbaşa əlində silah terror hadisəsi törətməyən bir ziyalı idi. Və bu onun mənəvi baxımından siyasətdə olmasında onun indi qeyd eləyirlər faciəli sonluğu. Əsas amillərdən biri olmuşdur. Və o ki, deyir, xərəkdə onu apardılar. Həqiqətən sənəddə belə yazır, xərəkdə göndərirlər. Və belə düşünək, tale özü, mən deyə bilmərəm ki, necə? Nə?
Bir dəqiqə. Yox, mən üzr istəyirəm. Ona qədər də onun xəstəlikləri vardı. Amma bir sənət var. O Stalinə siz məktub qeyd elədiniz 1923-cü ildə. Onun bizim siyasi sənətlər arxivində saxlanan bir nüsxəsində belə bir fikyazı var. Mən 1918-ci ildəki o siyasətə etiraz əlaməti olaraq Bakını tərk elədim. Bax, belə bir cümlə Bax, var. Gəlin belə danışaq. Verilişimizin bu yerində müdaxiləyə ayrıca söz deməyə ixtiyarım var. İcazə versəydiniz. Bax, təsəvvür eləyin ki, Nəriman Nərimanov Bax, o acı hadisələrin bu avqust, iyul ayları Bakı kommunasının yıxılma ərafəsindəki komissarlar aparırlar, güllələyirlər, bu anda xəstələnir. Nədən xəstələnir? Fikirdən, düşüncədən, stresdən deyə bilmərik. Ancaq deyilənə görə xərəkdə Bakıdan Həştərxana göndərilir, aparılır. Bu onu həm o siyasi qırğınlardan qutarır, həm o komissarların tərkibində güllələməkdən qutarır. Və burada sual olunur, bu nəyə görə baş verir? Tale özümü müdaxilə eləyir, qoruyur onu, qoruyur ki, 20-ci ilin 28 aprelində gəlsin Azərbaycana və yaxud gələcək Sovet Azərbaycanı modelini yaratsın. Gəlin, biz unutmayaq ki, biz Şərqdə ilk demokratik respublika modelinin müəllifi deyilik, biz həm də Şərqdə ilk sosialistik respublika modelinin müəllifiyik. Yəni, Azərbaycan xalqının bax, belə bir mütənafidə tərəzisi var. Bir tərəfdə demokratik respublika, bir tərəfdə sosialistik respublika və bunun banisi olan Nərimanov 18-ci il hadisələrində çox qəribə bir şəkildə qorunur sanki. Tale tərəfindən çıxarılır o qanlı, o gülləbaranın içərisindən Həştərxana gedir. Orada da bildiyimizə görə gələcək hadisələrin paytaxtı oradaydı. Siz necə baxırsınız? Mən görürüm çox məyussuz. Deməli, tarixi faktları qeyd eləmək lazımdır ki, yəni bu həqiqətən sosializmə, Leninə, kommunizmə inanıb və inanmırdı ki, Trotskilər, Stalinlər, Orjinikidzelər şamiyyən daşnaq sütunudur. Onda Leninin mandatı var idi, Bolşevik partiyasının üzvü kimi oradaydı. Lakin bu daşnaq sütunun orada siyasətin yeridirdi. Başa düşürsünüz, daşnaq sütunu 30 min insan qırıldı ya Bakıda. 30 Adı Gözəl müəllim, siz necə bilirsiniz? Bax, indicə Nail müəllim deyir ki, bax, o komissarların tərkibində idi, o vaxt Bakıda qırğınlar gedirdi. Düzdür, Firdevsiyyə xanım dedi ki, o qəti etiraz eləyib, bəyannamə Olsun. Çap eləyib. Doğrudan o komissarları sovetin. Bildim, siz nə deyərdiniz? Bax, bu onun 18-ci il qırğınlarındakı fəaliyyəti nə olub? Bax, verilişin əvvəlində elə mən o fikri demişdim artıq. Hmm. Nərimanov olduqca zəif bir siyasi oyuncu idi. Çünki baş verən proseslər kimi hələ də biz onu görəcəyik. Hmm. Onun Kreml həyatında bunu görəcəyik biz. Adam Stalinlə Leninə şikayət yazır. Başa düşmür ki, Leninə göndərilən məktub Stalindədir. Lenin faktiki olaraq paralik vəziyyət uzanmışdı. Anlayırsınız mı? Kreml daxili intriqaları başa düşmürdü. 18-ci ildə də elə idi. Elə eyni xarakterdir. Bəs mən onun psixoloji portretini formalaşdırmağa çalışdım. Mən. Eyni xarakterdir. Xarakter artıq formalaşıb. Dəyişməyəcəkdi də. Anlayırsınız mı? Dəyişməyəcək. 19 elə sonraki mərhələyə gələk. 1939-cu ildə Həştərxandan aparılır Moskvaya. Xərəkdə. Yox, bu səfər xərəkdə yox. Dəmdəskahla. Belə deyək də. Aparılır. Ya, milli kadrlar lazımdır. Şabirəsinə. Bəli. Aparılır. Xarici işlər komissarlığına. Niyə görə? Səbəbi var onun. Bəli. Niyə görə? Artıq Moskva ciddi siqnallar alırdı. Siqnal nə idi? Yerli kadrlar. Yox. Geopolitik vəziyyət dəyişirdi regionda. Niyə görə? Bəli. Artıq, dediyim kimi, Osmanlı İmperiyası çökmüş... Avstriya-Vengriyə çökmüş. Məğlub olmuş. Rusiya çökmüş. Və Versal sülh müqaviləsinə hazırlıq gedir. Bəli. Sonrakı mərhələdə Sevr-də müqaviləsi olacaq. Məğlubiyyət Sevr müqaviləsi. Atatürklə Lenin danışıq aparır. Bəli, bəli, bəli. Varaşıqlı Trotski icazə verin. Siz çox qarışdırın. Yox, qarışdırmır, icazə verin. Sonrakı dövr. Mən onu izah edəcəyim günləri ilə necə oldu. Çünki niyə görə bunu mən deyirəm? Və Nəriman Nərimanov artıq belə deyək, Bolşevizmin çətiri altında olsa da belə Rus xarici siyasətinin şərq istiqaməti üzrə bir komponentinə çevrilir. Burada haqlısınız. Bax, siz bayaq dediniz ki, Lenin mandatını, inqilab mandatını Şamiyana vermişdi. Şamiyan dedi figur kim idi, Məmməd Əmin kim idi, Nərimanov. Ancaq siz dediniz ki, zəif figur idi. Necə olur ki, bu zəif figur elə bir mövqə tutur ki, orada Şamiyan məhv olur. Sovet Rusiyasının, belə deyək, siyasətində
baş figura çevrilir şərq istiqamətində. Nərimanov 19-cu ildən üzübəri şərqdə Sovet hökumətinin şərqdəki baş eksperti məhz Nərimanov idi, güclü figuru idi. Çünki sonrakı mandat artıq Şamiyəndə olmur, artıq ermənilərdə olmur. Sonrakı inqilabın mandat şərqdə, Qafqazda məhz Nərimanovda olub. Amma necə olur, söz bundadır. Bəli, sonrakı mərhələ ki, Atatürkün nümayəndəsi Yusuf Kemal bəy Nəriman Nərimanovla görüşəndən sonra Atatürkün imzası ilə yeni bir geopolitik oyun başlayır. Moskvada dünya inqilabı ideyası gedir. Burada Xiyabaninin, burada Mustafa Kemal Paşanın Moskvada təqdim olunması Leninə məhz Nərimanov vasitəsilə baş verir. Yəni bu Nərimanovun heç də zəif figur olduğunu göstərmir. Nərimanova qədər artıq kontaktlar vardı. Salahiyyətdən söhbət gedir. Zəif kontaktlar. Biz deyək Nərimanovda müşahidəçi məktub yazır. Qəndirə xanım nəsə müdaxilə eləyin. Mən çox üzr istəyirəm, sözünüzü kəsdim. Nərimanov zəif insan olmuyubdu. Əvvəlcə zəif siyasətçi olmuyubdu qətiyyən. Mən indi bunu arqumentləşdirim sizin dediyiniz fikirlərlə. Biz əvvəldə, verilişin əvvəldə dedik ki, bunlar hamısı bu insanlar sosial-demokrat olublar, eləmi? Sosial-demokrat, Rusiya Sosial-demokrat Partiyasının üzvləri 1905-ci ildən etibarən Hümmət Təşkilatının yaradıcısı və üzvləri olublar. Radikal inqilabçı olmayıbdı Nəriman Nərimanov. Məhəmməd Əmin Rəsulzadə radikal inqilabçılığı seçib və bu yolla da dünyada baş verən bütün hadisələrə qarşı gedərək Azərbaycan Cumhuriyyətini yaratmışdı. Bu mənim mövqeyimdir. Mənim də haqqım var söz deyəm, dəvət olmuşam. Amma Nəriman Nərimanov öz mövqeyində sosial-demokrat olaraq sona qədər qalıbdır. Heç vaxt o ağlına da gəlməzdi ki, onun da daxil olduğu partiyanın üzvləri başlasınlar, bu xalqı qırsınlar. Olmayıbdır. Ona görə o son il bəli millətini sevən olub. Bütün Türk dünyasını, Rusiya imperiyası ərazisini qoruyan insan olub. Bu günləri Rusiya Federasiyasının artıq SSR-i dağılandan sonra Özbəkistanın adı qalırsa, Qırğızistanın adı qalırsa, Qazaxıstanın adı qalırsa, bütün bu məsələlər, o şərq məsələləri ilə məşğul olanda Leninlə birbaşa təklif edib ki, hə, Azərbaycan da daxil olmaqla milli muxtariyyət yox, müstəqil respublika statusu verilməlidir bunlara. Düzdür. Mütləq, bu böyük şeydir. Qarakalpakiyanın avtonomiyasının verilməsi onun əlindən olubdur. Bunları nəzərə almalıyıq. Onun şərq siyasətində tutduğu mövqe yenə humanizmin baxışından olubdur. Yenə radikallığa o xüsusilə deyibdir ki, heç vaxtı İslama qarşı Orta Asiyada Türkistan yazır. Türkistanda bu gün çıxış eləməyin siz. Söhbət gedir Rus-erməni daşnaqlarının bilgi hücumlarından Orta Asiya, Kakant xanlığına, Xarəzm xanlığına, Xivəyə, Daşkənd daxil olmaqla Buxara əmirliyinin qalıqları idi, artıq məhv olmuşdular. Bəli, bəli, nə idi bu? Nə məsələ idi? Adam şərq siyasətini 20-ci ilə qədər, bəli, bu adam açıq aydın deyirdi ki, İslama qarşı bu cür yönəltməyiniz qoşunları. Onlarla yalnız və yalnız dinç münasibətlər qurun. Bu şəkildə siz o respublikaların ərazilərini əldə eləyə bilərsiniz. Eləcə də, çox üzr istəyirəm. Bunlardan istifadə eləyir. Bunlar alət edirlər. Söhbət ondan adı gözəl müəllim, siz davam eləyin. Mən burada əlbəttə ki, Nəriman Nərimanovun biz siyasi, belə deyək də, konfigurativ bir konstruksiya qura bilmək təfəkküründən söhbət gedir. Qulaq Yusuf Kemal bəy gəlir Bakı. Yusuf Kemal bəy ilə bərabər o Leninə bir məktub göndərir. Neçinci ildir bu? 21-ci ildə, bəli, 21-ci fevral ayında göndərir. Bax, o məktubda oxuyanda biz Nəriman Nərimanovun həm regionda baş verən, həm də onun dünya baxışının dəyərlər sistemini görürük. Bilirsinizmi? Bax, orada Atatürk faktorunu unutmayaq. Nə Atatürk faktoru Azərbaycanın Nəriman Nərimanovunda bu, deyək ki, bu güc mərkəzinə qoşaraq Dağlıq Qarabağ Azərbaycanda qalmasının üçün böyük manevr imkanı verdi. Bunu unutmayaq, bunun ciddi səbəbləri və ciddi bunun faktoloji əsasları var. Amma Nəriman Nərimanov məktubda, özə onu da deyim ki, Türk nümayəndə heyətini Moskvada heç kim qəbulləmirdi. Hətta Leylin üstün rezolüsiya qoyur. Buxarin yazmışdı ki, heç kim qəbul eləmiş. Bunlar bir neçə gün. Yeganə Buxarin
Buxarin deyib ki, bu insanları niyə qəbul etmirsiniz? Yəni Atatürkün elçilərini. Bəli, elçilər. Hətta Kaminski də demişdi ki, mən Nəriman Nərimanovun tərəfindəyəm, bu insanlarla işləmək lazım. Amma Nəriman Nərimanov məktubda bir fikir söyləyir. Firdosiyyə xanım, bu məktubu mən oxumuşam, orijinalını da görmüşəm. Orada deyir ki, Leylinə müraciətində, mən Ankaralıların səmimiliyinə inanıram. Və nəzərə alaq ki, əgər biz Ankaralılarla dil tapmasaq, İngilislər bu bunlarla dil taparaq yenidən bizə qarşı bir hərbi mobilizasiyaya qurşana bilərlər. Amma deyir ki, mən bundan əndişələnərək deyirəm ki, bunlarla danışıqlara başlamaq lazımdır. Hesab edirəm ki, əgər bizim imkanlarımız, hərbi potensialımız doğrudan da yetərincə olsaydı, heç mən bu təklifi verməzdim. Bax, orada göstərir. Amma bu da bir taktiki gedişdir siyasətçi kimi. Ola bilsin taktiki gediş, ancaq bir şey də var orada. Atatürk burada çox ciddi geopolitik bir oyun oynayır. Amma orada nə deyir? Erməni məsələsi türklər üçün ölümdürüm məsələsi. Erməni məsələsi deyir, əsas önəmdir. Məsəl üçün, orada deyir ki, Batum məsələsində güzəş gedərlər və burada Stalin faktoru var. Stalin türklərin yanında yer alır. Əslində, Nərimanov Stalin münasibətləri ilk öncədən çox yaxın idi. Çox təəssüf ki, sonraki mərhələdə Stalinin Qafqaz siyasətçiləri ilə, belə deyək də, açığı deyək, orada Yəhudi mənşəli siyasi Kreml daxili qruplaşmalarla mübarizədə Stalin yanında yer almadı. Yox, Nərimanovun Leninə məktubları var. Stalindən, Orjinikidzədən, siz məndən gözəl bilirsiniz, fondda işləmişsiniz. Şikayət edir ki, bunlar buraları biz onda yəni Sovet hökumətini seçmədik, Ermənistanla belə eləmədik, Zəngəzurdan onda yəni imtina eləmədik ki, Azərbaycan belə olsun, elə olsun. Bilirəm. Amma sonra onun 25-ci ildə də məktubu var, yəni Stalinə, xahiş edirəm məni Azərbaycana, oğlum xəstədir, özüm pis günə düşmüşəm. Yəni onun zəifliyi deyil. O nə məktubu idi, onu aydın deyirəm, tamaşaçılar başa düşdən belə deyirsiniz. Can faktla danışaq. Nə məktubu idi o? Nə məktubu idi o? Bir neçə məktubu var. O məktub ki deyirdiniz, xahiş, nə məktubu idi? Deməli, iç arxivdə belə bir məktub var, mən mənbələrlə işləyəndə. Orjinikidzənin Stalindən Leninə şikayət aparır. Yəni, bunlar özlərini böyle avtoritarizm, özləri heç milli şeyləri qeydə almırlar, öz başnalıqla məşğullar, Varançov daşqamın yerini tutublar, başa düşürsünüz. Məsələn, Zəngəzur məsələsində, Naxçıvan məsələsində, Qarabağ məsələsində bunu millətçi adlandırırlar. Hətta Leninə bu deyir ki, baxı, xarici işlər komissarlığında işləmişdi. Bu, orada çoxlu tanışlıqlar, yəni 19-20-ci illərdə bu olmuşdu. 19-cu ildə. Bu şəxsi kanallarla Leninə məktublar yazırdı. Deyirdi, mən Puşkini, Dostoyevskini, Lermontovu hamısını sevirəm. Lakin Nizamini, Füzulini mən hamıdan çox sevirəm. Çünki mənim özümüncüdür. Yəni, bu Nəriman bu da var idi. Yəni, bu şərqdə inqilab istəyirdi. Afqanistanda, İranda, bunlar Hindistana qədər getmək istəyirdilər. Bunlar komentarin deyilən bir şey yaradılmışdı. Utopik. Yəni, Türkiyədə, Afqanistanda, İranda bunlar inqilab eləməli idi. Həmin vaxt da Osmanlı çöşdü, ser müqaviləsi bağlandı. Osmanlı 9 vilayətə bölündü. Atatürk Ankara Respublikası yaratdı. Belə bir nəticəyə gəlirəm ki, o dövrdə kemalist Türkiyəsini Moskva Leninə təqdim eləyən, eyni halda xiyabanı hərəkatını Leninə təqdim eləyən məhz Nəriman Nərimanov olub. Məncə Nəriman Nərimanov zəif figur olmayıb, çox böyük oyuncu olub, onun Mustafa Kemal Paşa ilə çox ciddi münasibətləri mövcudmuş. Gəlin tarixi sənədlərə qulaq asaq. Ən çətin anda, qara qəpiyi olmayanda belə Mustafa Kemal Paşa Nərimanova müraciət edib. Sənəd oxuyun. 1920-ci ilin may ayının 3-də Mustafa Kemal Paşa Şərq cəbhəsi komandiri Kazım Qarabəkir Paşaya aşağıdakı məzmunda bir məktub yazır. Dövlətdə heç pul qalmadı. Ölkə daxilində pul təmin edə biləcək bir qaynaq da yoxdur. Başqa qaynaqlardan pul əldə edənə qədər Azərbaycan hökumətindən borc pul alınmasını təşkil etmənizi istəyirəm. Kazım Qarabəkir Paşa Atatürkün bu istəyini Azərbaycan hökumətinə bildirir. Bu, Azərbaycan Sovet Sosialist Respublikası ilə Ankara hökumət arasında ilk rəsmi təmas idi. Azərbaycandan Türkiyə qardaş əli 1921-ci ildə Nərimanovun şəxsi əmri ilə uzandı. Azərbaycanın Xarici İşlər Naziri Mirzə Davud Hüseynov savaşda qazanılan uğurlar münasibəti ilə göndərdiyi teleqramda qazanılan böyük zəfərlərə görə Türk xalqını Azərbaycan Sovet Sosialist Respublikası adına təbrik edirik. Yazıb və bu böyük zəfərin şərəfinə
Azərbaycan xalqının yardım üçün 30 sistern neft, 20 sistern benzin, 8 sistern kerosin göndərdiyini bildirib. Həmin ilin may ayında Azərbaycan Türkiyəyə 62 sistern neft göndərmiş və bundan sonra savaş qurtarana qədər eyni dəyərdə neft və 3 vaqon kerosin göndərmə öhdəçiliyini götürmüşdü. Mustafa Kemal Paşa 1921-ci ildə Nərmanova bir məktub yazaraq ondan borç pul istəmişdi. Bu məktub səfir vasitəsilə 1921-ci il mart ayının 17-sində Nərmanova çatdırılmış, o isə dərhal 500 kilogram qızıl göndərmişdi. Bunun 200 kilogramı dövlət büdcəsinə, qalanı isə silah və sursat üçün istifadə edilmişdi. Daha sonra Nərmanov Rusiyadan aldığı 10 milyon qızıl pulu Ankara'ya göndərmişdi. Bu yardımlar sahəsində döyüş içində olan ölkəni vəziyyəti xeyli düzəlmişdi. 1921-ci il mart ayının 23-ündə Azərbaycan hökuməti könüllü şəkildə Türkiyəyə Azərbaycan xalqının hədiyyəsi olaraq 30 sistern neft, 2 sistern benzin, 8 sistern yağ göndərdi. Bundan əlavə, 1922-ci ildə Batum yolu ilə Azərbaycan tərəfdən 9000 tondan çox kerosin və 350 ton benzin yardım edilib. Fikir verin, pul məsələlərində çox dəqiq olan və hətta Tağıyevin belə onun təhsil üçün xərclədiyi pulları qəpiyinə qədər geri qaytaran Nərimanov Atatürkə qarşı isə borc məsələsində belə bir dramatik addım atmadı. Sənədlərə qulaq asın, o nə dedi? Buyurun. Nəriman Nərmanov Mustafa Kemal Paşaya yazdığı məktubda türk xalqının qazanılan uğurlara imperializmdən qurtulma günlərinin yaxınlaşdığını, buna görə türk xalqını təbrik etdiyini bildirir və sonra əlavə edirdi. Paşam, bizdə qardaş qardaşa borc verməz. Qardaş hər zaman qardaşın əlindən tutar. Biz qardaşıq, hər zaman əlinizdən tutacaq və tutmağa davam edəcəyik. Gördüyümüz kimi, bax, yazıza salın, həmin 1906-cı ili o pul məsələsi ilə əlaqədar olaraq təhsil haqqına ödənilmiş pul ilə əlaqədar olaraq Tağıyevin ona olan təpkisini, onun pulları geri qaytarmasını, eyni halda Atatürkə deməsi ki, qaytarma pulu. Bu qardaş, məncə bax, burada çox maraqlı bir onun psixoloji portretindən biz danışdıq. Nəriman Nərimanovun psixoloji portreti bax burada açılır. Qayıdaq 1920-ci ilə, o dövrdə olan gərgin hadisələrə, yaxınlaşaq 1920-ci ilin 28 aprelinə. Yanınıza salım ki, ilk qırmızı bayraq Bakıda deyil, 1920-ci ilin 14 aprelində Təbrizdə Şeyx Məhəmməd Xiyabani tərəfindən qaldırıldı. Qırmızı bayraq ilk dəfə orada qaldırıldı. İki həftədən sonra Bakıda belə bir fikir vardı ki, bütün yaxın şərqdə inqilab alovu bürüyəcək, hər yerdə qırmızı bayraqlar olacaq. Bu ideya müəllifi Nəriman Nərimanov idi, o marksist idi və bütün dünyada marksist hərəkanı, yəni bütün dünyada inqilab olmalıdır, bütün şərqdə olmalıydı. Bu onu Lenindən, Stalindən ayırırdı, çünki Lenindən, Stalin ayrıca götürülmüş bir ölkədə kommunizmin qələbəsini istəyirdilər. Nəriman Nərimanov isə sırf marksist idi. Yəni, əsl sosialist idi. Yəni, 1900-cü illərdə o sosialist seçimi onun sonacan olub. Həqiqətən də artıq dünya inqilabı, sosialist inqilabına əsaslandırmaq üçün onların əlində bir sıra Avropa ölkələrində bu inqilabların baş verməsi idi. Yəni, belə bir inam var idi ki, bu mütləqdir. Nəriman Nərmanovun proqnozu isə belə idi. İki mübarizə gedir. Biri monarxiya tərəfdarı olan Ağlar, Ağ Rusiya, biri də Sovet hakimiyyəti qurmaq, sosializm qurmaq prinsipi ilə çıxış eləyən Sovet Rusiyası. Əgər monarxiya tərəfdarı olan qüvvələr qalib gələrsə, keçmiş Rusiya imperiyasının tərkibində olan heç bir müstəqil qurumu tanımayacaqdır. Yəni, həqiqətən də Denikinin nümunəsində biz gördük ki,
Cənubi Qafqaz Respublikalarının müstəqilliyini tanımaq belə istəmirdi. O baxımdan Sovet Rusiyası ilə müttəfiq olan bir şərqə nümunəvi Azərbaycan Cumhuriyyəti qurmaq istəyirdi. Qafqaz dağlarına qədər süngü ilə gəlib, sonradan isə yerli əhalinin psixologiyasını, adət-ənənəsini nəzərə alaraq Sovet modeli qurmaq istəyirdi. Amma Nərmanovun qurmaq istəyirdiyi Sovet modeli ilə artıq onun gəlişinə qədər burada elan olunmuş model tamam bir fərqli idi. Və Nərmanov 1920-ci ilin mayın 16-sında Bakıya daxil olanda onu o xəbərlərlə qarşılayırlar ki, Azərbaycanı qarət edirlər, sağdan soldan gülləliyirlər, gəlin bizi xilas eləyin, nedirsiz edin, amma 1918-ci ilin qırğınları təkrar olunmasın. Bax, Nərmanov ilk Bakıya gələndən sonra iyun ayında, deməli mayın 16-sı gəlir, iyun ayında artıq istefa ərizəsini yazır Mərkəzi Komitəyə və Nərmanovun o bir neçə istefa ərizələri var. Bayaq burada qeyd olundu, Leninə müraciət eləyir, Orjonikidzedən Stalinə. Stalin özünə yazır, onun üzünə deyir onun siyasətini. Amma bu onun əlində bir siyasi alət idi ki, müsəlmanlar içində nüfuzu var idisə, onun şərq siyasətində hələ istifadə eləmək imkanı var idisə, deməli bu istefa qəbul olunmayacaqdı. Həqiqətən də 1923-cü ildə o məktub ki, onun məşhur məktubu var Stalinə, o doklad, o məruzə müzakirə olunan da Yaroslavskinin başlığı altında komissiya yaradılanda onun üzünə dayanırlar. Siz deyirlər, sən nə dedin, biz onu elədik. 30 nəfər erməni kommunistini Bakıdan uzaqlaşdırdıq. Nərmanovun iradəsi ilə bu həyata keçirib. Ruhullah Axındov idi, Mirzə Davud Hüseynov idi. Onlar deyirdilər ki, Nərmanov partiya direktivlərinə tabi olmur. Özünün müstəqil siyasi xəttini yer edir. O mahiyyətcə müsavatçıdır, millətçidir. Antisemit siyasəti yeridir. Yəni bu artıq partiya səviyyəsində konfranslarda bunun üzünə bunlar deyirdilər. Doğrudanmı Nərmanov müstəqil siyasət yeridirdi? Mən bir neçə nümunə istəyirəm sizə deyim. Artıq Zak Federasiya yaradılanda Nərmanovun çarəsi qalır ki, nə istefa tələbi, nə onun başqa təzyiq vasitələri ki, var idi ki, özünün tərəfdarlarının sayını çoxaltsın. Bunlar hamısı səmərə verməyəndən sonra müstəqil şəkildə öz başına qərarlar verirdi. Qərar nədən ibarətdir? Qoxran deyilən bir idarə var idi. Müsadirə olunmuş sərvətlər o idarəyə toplanırdı. Zak Federasiya yaradılanda öz əmri ilə Azərbaycan Komünist Partiyasının xəbəri olmadan Mərkəzi Komitənin həmin sərvəti keçirir Naxçıvan deməli diyarının sərəncamına ki, Tiblisdə qalmasın, yəni Zak Federasiyanın büdcəsinə getməsin. İran əhalisindən müsadirə olunmuş məbləğin müqabilində 30 milyon qızıl olaraq pul vəd eləyir. 1921-ci ildə İranla Sovet Rusiyası arasında müqavilə imzalandı. İran tərəfi iddia qaldırır ki, siz bizə bu qədər pul verməlisiniz. Mərkəzi Komitənin xəbəri yoxdur. Kim vəd eləyib? Nəriman Nərmanov. Behbud xan Cavanşirə 1000 funt sterling. Bu böyük bir Axtaxtinskiyə. Yox, Cavanşirə müsadirə olunmuş mebelinin əvəzində pul qaytarır və nə qədər cumhuriyyət xadimlərinin xaricə getməsinə. Yəni bilirsiniz necədir? Nərmanovun 1920-ci ildən 25-ci ilə qədər fəaliyyətini əgər qısa səciyyələndirsək, onun istədiyi model, Sovet modeli qurulmadığına görə o neqativ hadisələrə qarşı onun mübarizəsini faktiki olaraq özlərinin üzünə dediyi kimi Rəsulzadə İstanbulda oturub o siyasəti yürüdür. Sən də oturubsan Moskvada həmin siyasəti burada təkrarlayırsan. Ma, burada tarixi xronikalara fikir verək, görək oğlu Nəcəfə yazdığı məktubda bolşevizmin taleyi haqqında nə demişdi? Bunu qulaq assaq çox yaxşı olar. Buyurun. Bəlkə də sən bu sətirləri oxuduğun zaman bolşevizm olmayacaq. Ancaq bu demək deyil ki, bolşevizm lazım deyil. Bu ona dəlalət edir ki, biz onu qoruya bilməmiş, ona lazımı qiyməti verməmiş, işimizə pis yanaşmışıq. Açıq demək lazımdır. Biz əldə etdiyimiz hakimiyyətdən o qədər təkəbbürlü olmuşuq ki, boş işlərlə və çəkişmələrlə məşğul olaraq əsl işi əldən buraxmışıq. Hakimiyyət çoxlarını körləyir. Belə də oldu. Hakimiyyət bir çox görkəmli işçilər körlədi. Onlar nəhəng bir dövlətin müqəddəratını öz əllərinə almaq və diktator olmaq qərarına gəldilər. Bu ilk zamanlarda zəruri idi. Lakin indiyədək bu vəziyyəti davam etdirmək, bolşevizmi süquta aparmaq deməkdir. Necə çox mənalı bir təyin, nə yaxşı analiz.
Adam elə gəlir ki, bu məktub 25-ci ildə yox, 1991-ci ilin dekabrında, Sovet hökumətinin süqutu dövründə də səslənə bilərdi. Nərman Nərmanov əvvəldən axıra qədər Dağlıq Qarabağ Muxtar Vilayətinin yaranmasını istəmirdi. Bu torpaqların Azərbaycan bax, bölgüsündə necə ki bölgə aparılıb, o bölgü ilə bölünməsini istəyirdi və Dağlıq Qarabağ muxtariyyətini istəmirdi. Ona görə də mən Nərman Nərmanovu yenə deyirəm, müəyyən vaxtlarda, müəyyən dövrlərdə heç kim bunu etiraz edə bilməz ki, Nərman Nərmanov bir türk milliyyətçisi olmamış, türk milliyyətçisi olmuşdur. Amma onun bax bu sonraki mərhələlərdə də göründü. Sovet bolşevik ideoloji konsepsiyası çərçivəsində ki, milli mənafi üçün, milli məsələlər üçün ciddi cəhdlə fəaliyyət göstəribsə, onun sonluğu faciəli bitmişdir. Aha. Bunu biz Nərmanovun da timsalında gördük. Sultan Qaliyevin də. Bəli, Mircəfər Bağırovun da timsalında gördük və elə bizim digər bizim ziyalılarımız və siyasi rəhbərlərimizin timsalında. Bu bir, necə deyim sizə, bir aksiomadır. Aksiomadır. Bəli. Firdovsiyyə xan, bu da əlavəmiz varmı? Məsələn, adı Gözəl bəy dedi ki, faciəli sonluq, bütün millətçi. Ancaq, məsələn, bolşevizm çətiri altında olan bizim bu bolşevik komissarlarımızın faciəli olub həyatı. Məsələ ondadır ki, o gərgin mübarizəni apardı və onunla birlikdə digər bölgələrdən, Türkistandan olan və başqaları da var idi. Amma məktubda da qeyd olunmuşdu Nərmanovun. Nərmanovun inandığı ideyalarının sonunun təntənə olmadığından əzab çəkən bir şəxsiyyət olubdur. Arxivlər hər dəfə açıldıqca yeni sənədlər üzə çıxır. Və Stalinin 1919-cu ilin yayında, bax, o şərq siyasəti ilə bağlı bir mövqeyi var ki, şərq adamı kimi yeganə adam Çiçerinin, yəni Xarici İşlər Komissarının müavini Qaraxandır. Ermənidir. Bu isə, yəni onun mən yazdığını deyirəm, bu isə qulaqları qıcıqlandırır. Ona görə bir müsəlman şəxsiyyəti lazımdır və bu mənim üçün Nəriman Nərimanovdur. Bunu və Stalin deyir. Stalin 1919-cu ilin iyununda. Amma bu mənim üçün deyir, bir dekorasiya kimi lazımdır. Bir dəqiqə, axı nə üçün o gec gəlir? Bax, sual cavab. Nə üçün o gec 28-də gəlmir, 16-sında gəlir? Aprelin 18-də Leninlə görüşüb bir saatlıq söhbət eləyir və o bura göndərilir. Zaqafqaziya müsəlmanlarının işləri üzrə komissar. Bu əməliyyat son dərəcə məhfu hazırlanmışdı. Müxtəlif planlar var idi. Onlar üçün Arjanikis üçün, Stalin üçün Nərimanov müsəlmanların içərisində nüfuzu olan bir insan kimi lazım idi. Psixoloji baxımdan yerli əhalinin həmin hakimiyyəti, gələn qüvvəni qəbul eləməsi üçün. Amma xanım, burada o sözü biz salmayaq yadır ki, Şərqi Anadoluya yardıma getmək üçün artıq o psixoloji durumu burada təmin etmişdilər. Bütün Türk zabitləri, əskərləri Rusiya Komünist Partiyası Qafqaz Bürosunun əmrində sərəncamında idi yardım alayları. Və Xəlil Paşa da güman eləmişdi ki, Lewandowski rəhbərliyi komandanlığı ona verəcəkdir. Amma nə baş verir? Nərimanov aprelin 18-də yola çıxır. Yolda ikən eşidir ki, artıq Bakı 11-ci ordu tərəfindən deməli ələ keçirilibdir. Amma mart ayında, 20-ci ilin martında Stalin deyir ki, artıq Nərimanov bizə gərək deyildir. Və artıq o faktiki olaraq məsələ həll olunmuşdu. Mayın 2-sində isə belə bir telegram var. Kirovdan Arjanikiz tərəfindən Leninə vurulmuş telegram. Qafqazda və daha geniş ərazidə kiməsə səlahiyyətlər vermək lazımdır, yubatmadan. Amma məbadə bu səlahiyyəti Nərmanova verəsiniz. Və o telegramdan sonra Lenin o səlahiyyəti Arjanikizəyə verir. Bütün Qafqazın daxili xarici işləri üzrə. Və Nərmanov bura gələndə onun səlahiyyətləri ilə həyata keçirmək istədikləri arasında tərs müdahalə. Vaxtımız çox azdır. Adı Gözəl müəllim, nə deyirdiniz burada? Zəngəzur, Dağlıq Qarabağ və Naxçıvanın Azərbaycan İnqilabı Şurasının və Bakı Soveti'nin də orada qərarı var. 30 noyabr qərarı Arjanikizinin telegramı ilə 4 deməli dekabr Pravda qəzetində çap olundu. Əslində Firdosiyyə xanımla da biz arada söhbət elədik. Bu müəyyən mənada taktik gediş olsa da bir başqa məsələ vardı. Deməli nədir? Həmin tarixdə artıq Atatürk'ün ordusu, bilirsiniz də, Veysəl Bəldən başqa bilirsiniz ki, bütün Şərqi Anadolu Ermənistana verilməsi barədə Antanta qüvvələrini, gömrü müqaviləsinə gələcəm gömrü müqaviləsinə. Ona hətta Rus ədəbiyyatında Aleksandropol müqaviləsi deyirlər. Bəli,
Aleksandropol müqaviləsi deyil. Aleksandropol müqaviləsi ilə bütün ermənilərin Şərqi Anadolu olan niyyəti alt-üst oldu. Alt-üst oldu. Faktik olaraq ermənilər məcburiyyət qarşısında qalıb imza attılar ki, ki bəli, biz də artıq Şərqi Anadolu iddiamız yoxdur. Belə bir momentdə Moskva, Bolşevik Moskvası Ermənistanda sovetləşmə prosesini həyata keçirmək istəyirdi. Və Ermənistanın içərisində siyasilər də çox Azərbaycanın Nərmanov və Atatürk tandemində manevr imkanları geniş idi belə götürəndə. Ancaq ermənilər isə daha, belə deyək, həm düzdür, beynəlxalq... Çiçerin, bəli, tamamilə haqlısınız. Çiçerin əvvəldən axıra qədər erməni mövqeyində dayanmış bir insan idi. Hətta bu Stalinə o qədər hiddətləndirirdi ki, dəfələrlə Leninə onun haqqında şikayətlər edirdi. Hətta bilirsiniz də, artıq Ermənistan sovetləşəndə Ter Kasparyan, İnqilab Şurası sədri seçiləndə ilk işlərinə nə olur bunların tərəflərindən ki, biz gömrü müqaviləsini tanımırıq. Çiçerin onları müdafiə elədi. Yox, gəlin Nərimanovdan çıxmayaq. Yəni gəlin belə deyək. Bax mən bildim, bax gördüyümüz kimi o dövrdə çox gərgin bir mübarizəsi olur Nərimanovun. Bu ilk növbədə Naxçıvanla bağlıdır, Qarabağla bağlıdır, ərazi bölgüsünə. Bax bugünkü Azərbaycanın ərazisini gəlin belə düşünək. Onun sərhədlərini Nərimanov qoruya bildi. Deyilənə görə onu öldürüblər. Bu barədə siz nə deyərdiniz? Necə olub o ölüb? Deməli təsəvvür eləyin ki, Nərimanov artıq Moskvaya gəldikdən sonra Kreml daxili siyasi çox ciddi mübarizə gedirdi. Trotski ilə, çünki Lenin demək olar ki, siyasi fəaliyyətdən tamamilə kənarlaşmışdı. Çünki 1922-ci ildə, Nərimanov may ayında gəlib Moskvaya, 22-ci ildə, aprel ayında Lenin paraliz keçirdi, çox ağır şəkildə xəstələndi və onun hətta bir müddət danışıq qabiliyyət etdi. Düzdür, deyirlər Leninin hətta Stalin barda diktovkaları var, Stalinli qobotluqlar. Qısa Nərimanov. Onu izah eləmək istəyirəm. Deməli, təsəvvür edin, Nərimanov... Kreml daxil o qədər bunu təcrid etmişdilər ki, hətta Leninin ciddi şəkildə xəstələməyindən belə bu adamın xəbəri yox idi. Çünki ardı arası kəsilmədən Leninə məktublar yazırdı, hətta məktublarında da bir çox hallarda Stalini onun apardığı siyasəti qınıyırdı. Kreml daxili intriqalarda, onun müəyyən mənada intriqalara qoşulmamağı, müəyyən qruplar üçün müvafiq formada, deyək ki, sərf edilməmək istərsəmək Nərimanov onların baxışlarıyla lazımsızlığını üzə çarpmışdı. Və ən nəhayətdə siz Nərimanov bütün imkanlarını istifadə edərək Stalini bütün hallara tənqid edirdi. Və mənə elə gəlir ki, məhz tənqid nəticəsi olaraq da Nərimanov sonraki mərhələdə Frunzədə və yaxud digər siyasi rəhbərlər Stalin paranoidal düşüncə tərzini məhsul olaraq aradan götürüldü. Aradan götürür. Deyiləndə görə ona yarpaq dolması vermişdilər Arjinikidze tərəfindən, ondan sonra ölmüşdü, eləmi? Onu dispepsiya, diareya diaqnozu ilə qospitalizasiya eləmişlər, zəhərlənmə. Bilirsiniz, həmin günüsü, martın 19-u 1925-ci ildə tam iş əhvalında olub, ərizələrə də dərkənar qoyubdur və hətta bir sağlam gələcək planları ilə Kremlində iclasa yollanılıbdır. Ürək tutması, rəsmi diaqnoza görə ürək tutması ürək daxili parçalanmadan vəfat edib. Amma onun çaydan, yəni indi yarpaq dolması versiyası var, amma bizim jurnalist Musa Bağırovun da tapdığına görə, yəni o ki şahidin, çayda onun çayına zəhər qatılması, yəni Arjanikidze və Stalin tərəfindən qatılması barədə versiya var, bu barədə danışılır. Amma bütün hallarda insana nə yarpaq dolması, nə çayına zəhər tökmədən həmin şəxsi o iclasda o həddə çatdırmaq olar ki, elə həqiqətən də o ürək partlamasından vəfat eləyə bilər. Çünki 50 yaşında bir insana artıq starik deyilirdi. Yəni, onu o həddə çatdırmışlar. 55 yaşında vəfat eləyibdi Nəriman Nərimanov. Və bu göstərir ki, əgər onun o zəhər verilməsi versiyası ki, çox gündəmdədir, həmin dövrdə Kremlin bolşevik elitasında kriminal, deməli, artıq bir apafa hökm sürür. Siz necə bilirsiniz, onu zəhərləmişdilər? Qısaca. Sözsüz zəhərləmişdilər. Siz necə düşünürsünüz, onu zəhərləmişdilər? Zəhərləyiblər, ya başqa cürə aradan götürüblər, amma Nərimanov demək ölümündən qabaq bu mənəvi cəhətdən ölmüşdü. O fiziyoloji aprel ayında öldü, 19 martda öldü. Yəni fiziyoloji, bioloji cəhətdən 19-unda öldü. Ondan qabaq Nərimanovun heç bir səlahiyyəti yox idi. Neçə dəfələrlə Stalinə məktub yazmışdı ki, mənə adizə bir müəllim heç olmasa yollayın Bakıya, öz düşməninə. Yəni ki, o oğluna siz məktubun qeyd elədiniz. Mən yenə deyirəm, Nəriman Nərimanov böyük
tarixi faciəvi şəxsiyyətdir. Yəni aha, o istifadə olunmuşdu, onu sonra da aradan götürdülər. Vəssalam, öz rolunu oynamışdı. Yenə də gəldik, yenə də bax gəldik verilişimizin sonuna. Və bu verilişimizin sonunda mən bu məsələni qeyd etmək istəyərdim. Bəli, Azərbaycan şərqdə ilk demokratik respublika olub. Bəli, bu faktdır. Ancaq Azərbaycan eyni halda şərqdə ilk sosialistik respublikadır. Bunun müəllifi Nəriman Nərimanovdur. 2 il yaşayan müstəqillik bu demokratik respublikadan çox yaşadı o. Nərimanovun respublikası 70 il yaşadı və mənə elə gəlir ki, məhz bu faktor göstərir ki, o zəif insan olmayıb, möhkəm insan olub və qalibdir. Nərimanov qalibdir. Gəlin bunu yaddan çıxarmayaq.